icabet edinizden. Azizlerim, sizleri, xüsusilə Aysosəli, açıq ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Sənə yeni yaşında böyük müvəffəqiyyətlər, böyük uğurlar arzu edirəm. Bu yeni yaşın sənin həyatındakı yeni ilin çox mübarək olsun. Qoy bu yeni il sənə böyük uğurlar gətirsin, necə ki, ötən illər sənin üçün çox uğurlu oldu. Bəzən deyirlər ki, ötən illər çətin oldu, ötən illər ağır oldu, amma sənin həyatında hər il daha gözəl, hər il daha uğurlu olur. Çünki bu günləri bu qədər dostlarımla birlikdə, bu qədər təntənə ilə birlikdə sən bayramlar qeyd edirsən və çox yaxın bir müddət bundan öncə bu şərəf mənim də öhdəmə düşmüşdüm. Mən sizin əlamətdar gününüzdə, toy gününüzdə iştirak edirdim və o səhnədən də bu təbrikləri deyirdim sizə. Və bir arzu eləmişdim ki, inşallah sizin xeyir işlərinizdə, sizin gözəl günlərinizdə görüşmək ümidilə. Və bu da həmin o silsilədir ki, biz növbəti dəfə sizin gözəl günlərinizdə iştirak edirik. Mən bir daha sizi təbrik edirəm. Sizə, ailənizə, dostlarınızla birlikdə, şəxs həyatınızda, ailənizdə, iş mühitinizdə daim sülh və əmin-amanlıq arzu edirəm. Necə ki, ölkəmizdə sülh və əmin-amanlıq hökm edir, elə də sizlərdə sülh və əmin-amanlıq hökm etsin. Sizi çox sevirik dostlar. Bu alqışlar sizin üçündür. Təşəkkür edirəm. Aysun xanım, bir istəyirəm ki, baxın, təşəkkür edirəm. Dostlar, bugün belə gözəl musiqiçilərlə birlikdəyik. Xoş gördük sizlərə. Orxan İsmail, xoş gördük. Aysun, belə bir deyim var da, deyirlər ki, istəyir 100 aparıcı gəlsin, istəyir kim gəlir gəlsin, əgər günün səbəbkarı özü qonaqları salamlamasa, sanki bu açılış baş tutmaz. Ona görə icazənlə mikrofonu verim sənə ki, sən də qonaqlarını salamlayasan, buyur. Elvin, öncəliklə mən sənə təşəkkür edirəm. Çünki hər zaman ən özəl, ən gözəl günümüzdə yanımızdasan və tək seçimimizsən. Səndən boş o tərəfə yoxdur. Daha sonra mən çox həyəcanlıyam, üzrünü sayın, birdən nəhsən düz demərəm. Gələn bütün qonaqlarım, axşamınız xeyir olsun, nə yaxşı ki varmısınız, xoş gəlmişsiniz. Bugün burada mən 200 nəfər də yığa bilərdim, 400 nəfər də yığa bilərdim. Amma bugün burada olan, zalda əyləşən bütün qonaqlar mənim üçün sözün əsr mənasında o qədər doğma, o qədər yaxın insanlardır ki, mən sizin heç birinizi o 200 nəfərə dəyişmərəm. Nə yaxşı ki varmısınız, mən sizi çox sevirəm. Allah dostluğumuzu daim eləsin və mən istəyirəm ki biz nə yaxşı günün, nə də pis günün dostu olmayıq. Biz hər günün dostu olaq hər zaman, hər zaman olduğu kimi. Mən sizin hər gününüzdə yanınızdayam, bilirəm ki siz də mənim hər günümdə yanındasınız. Bu üçün hər bizə təşəkkür edirəm. Başda həyat yoldaşma. Ay. Niyə? İndi danışacağım, bəlkə biraz çox uzun danışaram. Üzürlü sayın, yora bilərəm sizi. Biz çox sevərək ailə qurmuşuq. Hər ailədə olduğu kimi bizdə də biraz çətinliklər oldu. Amma şükür bugünkü günə yenə də əllə tutmuşuq, buradayım. Bu sevgidən irəli gəlir. Mən bugün əslində doğum günü qeyd etməyəcəkdim. Əfə bilir, demişdim ki, istəmirəm etməyi. Amma mənə eşqin dedi ki, sən görürsən, 25 yaşın olur, bunu qeyd eləmək lazımdır. Dedim, aşkım, mən qocalıram. Gəl bir yerdə keçirdək. Dedim, mən istəmirəm, gəl bir yerdə keçirdək. Dedi, yox, sən yubileydin bu və sənin ən sevdiyin insanlar yanında olmalıdır. Sən, dedi, heç nəyə qarışma, mən hamısını özüm eləyəcəm. Robin-lə verdilər əl-ələ. Əl-ələ verdilər, mən bugün burada olan heç nəydi, oradan da bilmirəm. Nə məkanı, nə heç nə, hamısını öz seçim. Mən çünki haramı seçirdim, dedilər, yer yoxdur. Axırda eşdim, buranı tapdım. Seçdi, hər bir şey, dekora qədər hamısını özü qərarlaşdırıb. Mənə bilərə dedi ki, sən kimləri görmək istəyirsən, orada o siyahını yaz. Başqa da heç nə etməmişəm. Bütün rastxod eşqinin boynadı, tak ki, o yiymişin kəməliyir. Aysol, çünki o sənin eşqindir. O sənin sevgindir.
O senin hayatındır ve sen de onun əvəz olunmazısan. Sen onun hayatında en önde giden insanlar sırasındasın. Evet, deyirdim ki, bir insanın elbette ki valideynleri, qohumları, doğmaları bu bir meseledir. Ama hayatının yar yoldaşı bu tamam başka bir meseledir. Ve hakikaten de hayatında senin eşkinin olması çok mühim, çok vacib bir şerttir. Ve senin de hayatında eşkin Aysun'un olmağı çok büyük bir, çok büyük bir məhəbbət payıdır. Ve bu məhəbbət payından her ikiniz doyunca dadın, hayatınızı doyunca yaşayın ve bu alkışlar sizin içindir. Bak, bu alkışların hamısı. Teşekkür ederim. Çok sağ olun. Teklif edelim ki günümüzde. Bu arada değerli masajcılarımızdan çok teşekkür ederim. Nicat, Kürşat, Yıkar. Ben sizin gözünüzün kabağında büyümüşüm. Ve ben çok hoşbaxtım ki hayatınızda sizin gibi değerli insanlar, sənətkarlar var. Ne yaxşı ki varsınız. Ben bilirim ki sen benim doğum gününe göre başka meclisi bulur eleyim, gel misin? Biz de sizi çok seviyoruz. Ben bunları demiyorum. Ben bunları demiyorum. Ama hamınızı çok teşekkür ederim. Ne yaxşı ki varmışsınız. Valla siz olmasaydınız ben bura başka musiqiçi görəsindeydim. Korkan da eşk olsun size. Gelin ürəkdən alqışlayalım bizim gözəl dəyərli səbəbkarımızı. Aysun, ad günün mübarek olsun. En hoş arzularla biz devam edelim. İsteyelim ki bir güzel, hazin mahnı seslensin. Bizim